Qızıl Gülailəvi İstirahət Mərkəzi. Buranın insanı bürüyən əsrarəngiz abu-havası ruhunuzu dincəldəcək. Özünüzü saraylardakı kimi hiss edəcəksiniz. Komfortun və füsunkarlığın tək ünvanı olan mərkəzimizin banket salonunda özəl mərasimlərinizi, nişan, xına, ad günlərinizi qeyd edə bilərsiniz. Bir sözlə, əlamətdar günlərinizin vazgeçilməz məkanıdır. Avropa və milli mətbəxin ləziz təamları, balacaların əyləncəsi üçün güşə, bu məkanda dincəlmək üçün hər şey düşünülüb. Unudulmaz yeni il gecəsi keçirməniz üçün möhtəşəm şov proqramı da təşkil olunacaq. Qızılgül Ailəvi İstirahət Mərkəzi sizin xoş günlərinizə bir qızılgül tək hədiyyədir.